Ha. Ha, bağ. Çektim. Ha, bu da bağ da. Hamısının süftəsi. Özümə ya Allah qismət oldu. Biraz belə, biraz bu tərəfə. Dadaş, biraz bu tərəfə yola çağır. Biraz belə vur, biraz belə. Vur, biraz da. Ha, belə yaxşıdır, düz vur. Ha, bax belə qəşəng. Bax, bu da Müsyanlı kəndinin trafareti. Ha, bəli. Çox deyildiniz. Yenə də özümə qismət oldu. Görürsüz, Müsyanlı kimdir? Mənəm yoxsa siz? Yenə süftəsi mənli oldu. Mənli oldu yenə. Ha, süftəsi mənli oldu. Bəli, sənli oldu. Bax. Allah. Ha, daşlardan tök. Ha, xeyirli olsun, xeyirli olsun. Kənd Allahın köməyi ilə tikilər inşallah. Cəmaatımız qayıdar hamı. Hamı qayıdar kəndimizə. Kəndimiz şef eləyər. İnşallah. Allah dayan olsun. Tək Allah dayan olsun. Tək Allah dayan olsun. Dadaş, qoy mən saxlayım indi sən şeylə. Çəkirəm, çəkirəm. Saxlayım sən bir şeylə burayı. Yox, o daşları vurmasan olmaz. Vur. Şeylə vur, ha, vur. Vurmaq lazımdır. Qudatla, ayısı ol, onunla, lomla. Lomla diblərin bərkid. Ha, qəşəyə, qəşək, qəşək. Qəşək. Ha, qəşəkdir, qəşək, qəşək. Dadaş, bu tərəfdən daşat, öz tərəfindən bir daşat, əyildi sana sarı. Öz tərəfindən daşat, yekə daş. Öz tərəfdən, altı, bu tərəfdən, o tərəfdən, dadaş, o tərəfdən. Hə, oradan ilə, oradan, düzdür, qo düşüb ora. Oradan, hə, bu əyilməsin. O tərəfdən at. Birini də arxı dalına, arxa tərəfinə. Arxa tərəfinə də birini at. Hə, qəşəyində arxa tərəfinə də at. Hə, laf gözəl. İndi lomla bir iki dənə də nalla ona. Lomla bir iki dənədən Allah Allah qəşəy oldu. Başını gözdə ha, daha dəyər başına. Duranda. Yox, yox, bir bax da sən də bax. Bir bax. Yaxşıdır, lom, vur, hə, elə vur, elə vur. Qəşəkdir, elə yolun istiqamətindədir, bura düz də görünür, qəşək də görünür. Yolun düz istiqamətindədir. Əl lafıq gəlir, dön ayağından niyə, tök sənə dedir, ayağını niyə, doldursan. Hə? Bilə bir lafatka ilə dök. Ha, ona sonra silersen eski var. Ay, sonra silersen. Eski gelir. Canım aymış. Canım aymış canım. Bu da bizim trafaret. Bəli, vətən. Bu da benim arzum. Bəli, bəli. Heç bir kismet olmadı, özüm kismet oldu. Bəli, bəli, bəli. Çok güzel. Axırçı özüm bunu şeyler. Çok güzel, çok güzel. Çok güzel.